Salam, hörmətli izləyicilər. Bugünkü dərsimizin mövzusu reaksiyanın sürəti barəsində olacaq və əsasən də homogen reaksiyanın sürəti barəsində danışacağıq. Reaksiyanın sürəti dedildikdə nə başa düşülür? Reaksiyanın sürəti reaksiyaya daxil olan və ya reaksiya nəticəsində əmələ gələn maddələrin birinin miqdarının vahid zamanda dəyişməsi ə e, reaksiyanın sürəti adlanır. Hər hansı bir reaksiyanın baş verməsi üçün, e, demək, bu maddələrin arasında ya rabitə əmələ gəlməlidir və həmçinin də e, rabitələrin qırılması lazımdır. Rabitələrin qırılması və yaxud da ki, rabitələrin əmələ gəlməsi üçün müəyyən enerji lazımdır. Bu enerji maddələrdə aktivləşmə enerjisi adlanır. Və həmçinin bu enerjiyə malik olan e, maddələr aktiv, daha doğrusu bu enerjiyə malik olan molekullar, aktiv e, molekullar hesab olunur. Yəni ki, artıq bir enerjiə sahib olan maddələr arasında reaksiya baş verə bilər. Və bu enerjidən aslı olaraq reaksiyalar böyük sürətlə və yaxud da ki, zəif sürətlə gedə bilər. Böyük sürətlə gedən reaksiyalarda bu enerji çox olur. Məsəl üçün buna misal göstərə bilərik. Barium xloridin sulfat turşusu ilə qarşılıqlı təsirini. Artıq burada reaksiya tez bir zamanda baş verir. Amma müəyyən reaksiyalar var ki, bunlar zəif sürətlə baş verir. Məsəl üçün dəmirin paslanması müəyyən zaman sərf olunur buna. Uzun zaman sərf olunur. Artıq görürük ki, reaksiyanın sürəti müəyyən qədər dəyişdi. Demək, e, reaksiyanın getmə sistemindən asılı olaraq reaksiyanın sürəti iki cürdür. Bu, e, demək, homojen sistem var, bir də heterogen sistem mövcuddur. Homojen sistem reaksiya bütün həcmi ilə gedir. Bütün həcmi ilə gedir. Əsasən e, bunlar qaz molekulları arasında baş verir. Və e, heterogen reaksiyada isə fazalar arasındakı səthdə gedir. Fazalar arasındakı səthdə sət gedir. Homogen reaksiyalar. Homogen reaksiya nədir? Homogen reaksiyanın e, sürəti vahid zamanda, vahid həcmdə reaksiyaya daxil olan e, maddələrin Və ya uxta reaksiya nəticəsində alınan maddələrin maddə miqdarının, eee, dəyişməsi ilə ifadə olunur. Demək, eee, burada reaksiyalar bir molekulun, eee, çevrilməsini əks etdirən elementar akta deyirlər, monomolekulyar reaksiyalar. Misal üçün bunu artıq e, lövhədə görürsüz. Yod, iod2 e, ə əmələ gətirir 2 yod və həmçinin xlor 2 artıq bu reaksiyaları görürsüz 2 xlor və həmçinin 2 müxtəlif molekulun ə toqquşması hesabına da baş verə bilər. Buna dillər biomolekulyar ə birləşmələr. Məsəl üçün hidrogen və xlor arasında gedən reaksiyalar, bunlar artıq iki müxtəlif maddənin toqquşması hesabına gedir və həmçinin 3 e, molekulyar e, reaksiyalar da var. Burada üç maddənin toqquşması, üç müxtəlif maddənin molekullarının toqquşması hesabına baş verir. Məsəl üçün e, azot monoksid üzərinə gəldikdə hidrogen, az, diazot monoksid plus su əmələ gəlir. Burada artıq 3 maddənin e, molekulları, 3 müxtəlif maddənin molekulları toqquşması hesabına əmələ gəlir. Ümumiyyətlə 3-dən çox e, praktik cəhətdən molekulların, müxtəlif molekulların toqquşması mümkün deyil. Homogen reaksiyanın sürəti V homogenlə işarə olunur. V homogenlə işarə olunur. Artıq ə, tərifdən də bildiyimiz kimi, burada ə, reaksiyada və reaksiyada alınan və yaxta reaksiya nəticəsində ə, sərf olunan maddələrin maddə miqdarının dəyişməsinin ə, demək və bunların Həcminin zamanı olan nisbətinə bərabərdir. Yəni ki, V homogen bərabərdir delta nü bölünsün V vurulsun delta teta. Burada V, eee, demək, sistemin həcmi hesab olunur. Homogen reaksiyanın sürəti isə mol bölünsün vahidi isə mol bölünsün litr vurulsun saniyə ilə ifadə olunur. Burada artıq keçən e, dərslərimizdən bilirik ki, nü bölünsün V bizə qatılığı verir yəni ki C-yə bərabərdir. Delta nü bölünsün V, yəni ki V artıq sistemin həcmidir. Burada delta nü-nün dəyişməsi, qatlığın dəyişməsi e, deməkdir. Delta nü bölünsün V bizə verir delta C-ni. Və buna görə də homogen reaksiyanın sürəti üçün, yəni V homogen bərabərdir plus minus delta C bölünsün delta T. Burada plus minus nə deməkdir? Yəni ki e, Reaksiya artıq qrafiki görürsüz. Reaksiyaya daxil olan maddələrin zamandan asılı qrafikini görürsüz. Artıq zaman keçdikcə reaksiya daxil olan maddələrin sürəti getdikcə azalır. Yəni ki, qatılıq aşağı düşür. Burada artıq görürük ki, zaman keçdikcə C1 qatılığı C2 qatılığına keçir. Burada zamanın dəyişməsi delta T t2 - t1-ə və həmçinin e, burada c2 - c1 delta c-ni verir. Bu da aldığı qiymət 0-dan kiçiyi olduğuna görəsə c2 - c1 bizə mənfi qiymət verəcək. Bildiyimiz kimi də sürət e, artıq e, burada mənfi çıxmasın deyə v - c2 - c1 bölünsün delta t kimi e, yazılır. Və həmçinin e, artıq reaksiya nəticəsində alınan maddələrin e, reaksiyanın sürəti, reaksiyasız sürəti artırsa, artıq görürük e, C1 zaman keçdikcə C2 e, qatılığına gəlir. Burada C2 - C1 delta C ni verir yenə bizə delta C da sıfırdan böyük olduğuna görə reaksiyanın e, sürəti və homogen bərabərdir C2 - C1 bölünsün delta T artıq plusla işarə olunmur. Və həminçə də e, demək, stöxiometrik əmsallar reaksiya daxil olan maddələrin hansına nisbəti, məsəl üçün deyək ki, bu, e, burada artıq stöxiometrik əmsallardan istifadə olunur. Bu, buna deyirlər stöxiometrik əmsallara görə reaksiyanın sürəti. Məsəl üçün deyək ki, e, Metanın üzərinə e, su buxarı gəldikdə işte, temperaturla alınır karbon monoksid plus e, hidrogen artıq görək hidrogenin əmsalında 3 var. Bu nə deməkdir? Yəni ki e, hidrogena görə reaksiyanın sürəti metandan 3 dəfə çoxdur. Yəni ki, 1 həcm metan sərf olunduqda 3 həcm hidrogen sərf olunur. Yəni hidrogen daha çox həcmcə sərf, daha doğrusu daha çox əmələ gəlir. Yəni ki, artıq burada e Görürük ki, hidrogenin əmələ gəlməsi metanın sərf olunmasından daha sürətlidir. Yəni 1 həcm metan sərf olunduqda 3 həcm hidrogen əmələ gəlir. Ona görə də hidrogenin metana və yaxud da ki, indi belə götürsək karbon monoksidə görə reaksiyanın sürəti, daha doğrusu hidrogenin karbon monoksidə nisbəti necə olar sürətində? İkisi də eyni tiplidir. Yəni ki, V hidrogen 3 VCH4-ə bərabər olar. Çünki e, artıq bilirük ki e, metana nisbətən hidrogenin sürəti 3 dəfə çoxdur. Yəni ki metanın sürəti bol, e, 1 0.1 mol bölünsün e, litr vurulsun saniyə olarsa, e, burada hidrogenin sürəti isə 0.3 mol bölünsün litr vurulsun saniyə olar. Və yaxud da ki e, desələr ki hidrogenə görə reaksiyanın sürəti 0.3 mol litr bölünsün saniyədir. Bilirük ki artıq hidrogen Otanlı görürsüz. Ee hidrogendən hidrogen daha doğrusu metandan 3 dəfə çoxdur reaksiyasının sürəti buradan da alınır. Ee metan üçün 0.1, yəni 20.1 mol bölünsün litr vurulsun saniyə kimi bir hesablama alınır. Bu günkü dərsimizdə bu qədər, gələn dərsimizdə sizinlə heterogen reaksiyanın sürəti barəsində danışacağıq. Gələn dərsimizdə görşənəcəyik.